Mənim adım Seymurdur, salam. Mən sizi Made in Azərbaycan Texnika və İnnovasiyalar Forumundan salamlayıram. Biz bugün burada Welp şirkəti olaraq iştirak etməkdəyik. Mən Welp şirkətinin həm təsisçi, həm co-founder, həm də icraçı direktoruyam. Hazırda şirkətimiz Amerikada qeyddən keçmiş və 8 ölkədə fəaliyyət göstərməkdədir. Bizim əsas məhsulumuz müştəri xidmətinin təkmilləşdirilməsi üçün bütün müştərilərlə əlaqədar kanalların hamısını özünə birləşdirən bir portalın şirkətlərə təqdimidir. Bu şirkət dediyim kimi artıq da 8 ölkədə 400-dən çox müxtəlif şirkətlər tərəfindən istifadə olunmaqdadır. Tamamilə Azərbaycan məhsulu olub Amerikada qeyddən keçmiş bir şirkət olaraq fəaliyyət göstərməkdəyik. Forumda iştirakımızda məqsədimiz həm məhsulumuzun auditoriyaya təqdim edilməsi, həmçinin qarşılaşdığımız çətinliklər haqqında öz fikirlərimizin bölüşdürülməsi, həmçinin də gələcəkdə Azərbaycanda Azərbaycan məhsulunun xarici bazara təqdim olmasında bizim də rol almağımızdır. Ümid edirəm ki, forum hər kəs üçün faydalı olacaq və bizi də dəvət etdikləri üçün forumun təşkilatçılarına öz minnətdarlığımızı bildiririk. Bizim proyektimiz və ya hazırda təklif etdiyimiz həll yolu müştərilərlə şirkətlər arasında olan maneələrin hamısını aradan qaldırır və müştərilərin istifadə etdiyi bütün kanalları şirkətlər üçün özündə bir pəncərədə cəmləşdirir. Bildiyimiz bir pəncərə vahid bir pəncərə xidmət sistemini biz müştəri xidmətinə gətiririk. Müştərilər istənilən kanallardan, şirkətlərlə, banklarla, otellərlə biz əlaqə saxlasalar da şirkətlər və banklar və müəssisələr üçün artıq bir yeganə belə deyək, ünvanda bütün məlumatları idarələyə biləcək bir portal təklif edirik onlara. Təklif etdiyimiz məhsul bütün müştərilərin istifadə etdiyi kanalları zəng, SMS, e-mail, Facebook, Viber, Telegram, WhatsApp kimi müxtəlif sosial media və bildiyimiz ənənəvi və qeyri-ənənəvi yeni müxtəlif şəkildə ünsiyyət kanalları özünə birləşdirir və spesifik big data dediyimiz böyük məlumatları şirkətlərə təklif edir ki, şirkətlər asan vasitələrini, asan şəkildə bir pəncərədən istifadə edərək müştərilərlə müxtəlif kanallar üzərində əlaqə saxlaya bilirlər. Bu, əlbəttə ki, şirkətlərdə effektivliyi artırır, müştəri xidmətindəki bütün prosesləri optimallaşdırır və bizim ilk dəfə təqdim etdiyimiz əlaqə kanallarına birbaşa ödəniş sistemlərinin əlavəsi, şirkətlər üçün əlavə gəlir sahəsi və satış kanalları da təqdim etmiş olur. Azərbaycan məhsulu olmasına baxmayaraq, biz hazırda həll yollarımızı, təklifimizi və şirkətimizi Amerikada qeyddən keçirmişik və məhsulumuzu 8 ölkədə 400-dən çox müştəriyə təklif etməkdəyik. Azərbaycanda müştərilərimiz Embavud, Paşa Travel, Azərtürkbank kimi şirkətləri öz müştərilər siyahımızda göstərə bilərik. Hazırda Azərbaycanın müştəri bazamızı böyütmürük, amma mən istərdim ki, əlavə investisiyalar cəlb olunduqca, satışlarımız artdıqca Azərbaycanda müştərilərimizin sayını çoxaltmaq üçün də spesifik komanda yaradaq və onlar da öz səylərini göstərsinlər ki, Azərbaycanda müştərilərimizin sayını biz çoxalda bilək. Məqsədimiz əlbəttə ki, məhsulumuzu bütün dünyaya tətbiq etməkdir və istərdik ki, məhsulumuz müştəri xidmət sahəsində bir standart halına gəlsin və hər hansı bir şirkət müştəri xidmətini optimallaşdırmaq, effektivliyini artırmaq istərsə, bizim məhsul onlar üçün vacib bir belə deyək, faktor və element halına gəlsin. Xidmətdən istifadə qiymətlərini əsasən şirkətlərə daxil olan müraciətlərin həcmi, şirkətlərin müştərilərinin sayı, müştəri bazasının böyüklüyü, müştəri bazasının həcmi və digər elementləri nəzərə alaraq müəyyənləşdiririk. Əlbəttə ki, bir qiymət digər şirkətə və bu şirkət üçün olan hazırlanan qiymət başqa bir şirkətə uyğun olmaz. Biz istəyirik ki, şirkətlərlə daha çox onların ehtiyaclarına, onların iş həcmlərinə uyğun qiymətlər təklif edək. Əlbəttə ki, burada şirkətlərlə yaxın əməkdaşlığımız da çox vacibdir.